Cümhuriyyətin gömlük müstəxarı Ramazan Uludağın respublikamıza işgüzar səfəri də ölkələrimiz arasında bu sahədə əməkdaşlığın inkişafında yeni bir mərhələ olacaq. Səfər proqramını bu gün səhər Müqəddəs Şəhidlər xiyabanını ziyarətlə başlayan türkəli qonaq Azərbaycanın müstəqilliyi, torpaqlarımızın bütövlüyü uğrunda qurban getmiş vətən oğullarının qatriləsinə etiramla yad etmiş, şəhidlərin xatirəsinə ucaldılmış əbədi məşəl kompleksinin önünə əklil qoymuşdur. Sonra Dövlət Gömrük Komitəsində iki tərəfli görüş keçirilmişdir. Azərbaycanda fəaliyyət göstərən türk ali iş adamlarının iştirak etdiyi görüşə açan Dövlət Gömrük Komitəsinin sədri 3-cü dərəcə dövlət gömrük xidməti müşaviri Kəmaləddin Heydərov prezident Əliyevin qayəsi sayəsində gömrük sisteminin bu gün dövlətin strateji maraqlarının ifadəçisinə, iqtisadi təhlükəsizliyin təminatçısına çevrildiyini vurğuladı. Bir millət, iki dövlət olan Türkiyə-Azərbaycan münasibətlərinin hər iki ölkənin dövlət başçılarının dostluq və qardaşlığı sayəsində daha da inkişaf etdiyini qeyd edən komitə sədri, respublikamızın qonşu Türkiyə ilə ticarət əlaqələri yaratdığına, ölkələrarası mal dövriyyəsi, idxal-ixrac əməliyyatlarının genişləndiyini bildirmişdir. Bu əlaqələrin inkişafını statistik rəqəmlərlə görə iştirakçıların nəzərinə çatdıran Kəmaləddin Heydarov bildirdi ki, əgər 1995-ci ildə iki ölkə arasında ümumi ixracın dəyəri 25 milyon dollar olmuşdusa, 1998-ci ildə bu rəqəm 135 milyon dollara qalxmışdır. 1995-ci ilə müqayisədə idxal əməliyyatları isə ötən il 223 milyon dollar təşkil etmişdir. Görüşdə mal dövriyyəsi və ticarət əlaqələrində iş adamlarını və şirkət sahiblərini maraqlandıran məsələlərə aydınlıq gətirildi. Qeyd edirik ki, Dövlət Gömrük Komitəsinin rəhbərliyi müntəzəm olaraq Azərbaycanda fəaliyyət göstərən xarici şirkətlərin, o cümlədən Türkiyəli şəxslərlə görüşür, onların problemlərinin həllində yaxından iştirak edir. Görüşdə Türk sənayətçi iş adamları Beynəlxalq cəmiyyətinin Tusiyabın sədri Cəmal Yağın çıxış edərək bu gün Azərbaycanda 1175 türk firmasının fəaliyyət göstərdiyini və bu şirkətlərdə 42 minindən çox işçinin çalıştığını vurğuladı. Hazırda Azərbaycanda mövcud iqtisadi və sosial siyasət vəziyyətinin, stabil iqtisadi durumun, sahibkarların, biznesmenlərin, nifusi şirkətlərin respublikaya marağının xeyli artmasına, dünya dövlətlərinin Azərbaycanı özlərinə etibarlı iqtisadi tərəfdaş seçdiyini bildirən digər iş adamları Onlara yaradılmış əlverişli şəraitlə yanaşı, problemlərdən qarşılaşdıqları çətinliklərdən də söz açdılar. Lakin problemlərin bu cür keçirilən müntəzəm görüşlərdə həllini tapdığını da qeyd etdilər. Azərbaycanda sağlam rəqabətin formalaşması, istehsal üçün gətirilən xammalların gömrük idxal rüsumundan azad olunması, yeni vergi qanunu və digər məsələlər sənmi şəraitdə keçirilən görüşdə müzakirə edildi. Müzakirələri maraqla dinləyən Türkiyənin gömrük müstəxarı Ramazan Uludağ Azərbaycanlı həmkarı ilə görüşəndən məmnun olduğunu bildirdi. Səfərin Azərbaycan-Türkiyə gömrük münasibətlərində yeni mərhələ olacağını, işgüzar səfəri zamanı bir çox vacib məsələlərin müzakirə olunacağını bildirdi və bu gün Türkiyənin iş adamlarının hər sahədə, konkret olaraq gömrük tənzimləmələrində qanun çərçivəsində şərait yaradıldığını xüsusi olaraq qeyd etdi. Görüşün sonunda Dövlət Gömrüq Komitəsinin sədri Kəmaləddin Heydərov bildirdi ki, məhz Azərbaycan prezidenti Heydər Əliyevin məqsəd yönlü daxili və xarici siyasəti sayəsində ölkədə iqtisadi sabitlik bərqrar olmuşdur. Elə bu səbəbdəndir ki, xarici investorlar, iş adamları Azərbaycanı etibarlı iqtisadi tərəfdaş sayaraq məmləkətin qapılarını inamla açırlar. Türkiyə nümayəndəliyinin respublikamıza səfəri davamıdır.